Herkesə salam, kanalıma xoş gəlmişsiniz. Bu videoda arxında gördüyünüz Erivon mağazasının fırlanmasını eləyəcəyik. Həm də vlog tərzi video olacaq. Bu mağazanın nədir? Nədir desəz, yəni mən də bunun adını təzəyə seçmişəm və təzəyəcə bu haqda araşdırmışam. Məşhurlar artıq olsun deyə bura gəlir və buranın məhsulları çox keyfiyyətlidir deyirlər. Və mən biraz buranın araşdırmasını elədim. Nədir, nəçidir? Əslində ilk şöbələri burada açılmayıb, amma sadəcə hal-hazırda Kaliforniyada var, Los Angeles-də var və deyilənə görə şöbələrini artırırlar və həqiqətən çox bahadır. Qiymətləri içəri girib birlikdə baxaq, görək həqiqətən necə bahadır. Nəysə, burada bir dənə belə meyvə qarışımı 17 dollar falandır deyirlər və niyə? Justin Bieber'ın sevgilisinin ən çox sevdiyi artıq arvadıdır. Arvadının ən çox sevdiyi içkidir. Nəysə, girək içəri, görək başımıza nələr gəlir. Məsələn, girən kimi belə cold press juices gördük. Belə soyuq içkilər. Belə qarışdırıb içirsiniz. Qiyməti 10 dollar. Smoothie-lər. Məsələn, bunlar 13 dollardır. Belə shotlar var. Şeydir, Selena Gomez. Selena Gomez'in hər səhər sevərək içdiyi şey. 11 dollar. Yoxsa 8. Hə, 8. Budur. 11 dollar olan səfərlərimizdə. Bir dənə fikir verin, yəni bunların qiymətləri yoxdur heç birinin. Bu da o deməkdir ki, bura gələnlər qiymətə fikir vermir. Bu yumurtanın qiyməti 15 dollar. 12 dənəli, çox bahadır. O, bu süt nə bahadır belə? Baxın, 20 dollar. Bunlar məsələn biraz ucuzdur, 10 dollardır da. Yəni bu həqiqətən 20 dollar niyə elədi bilmədim. Burada məsələn belə suplar var. Baxın 15.50, 15.50, belə 16.50 chicken, toyuq, tərəvəz budur. Burada məsələn sular var. Yəni sular həqiqətən niyə bu qiymətlədir başa düşmürəm. Bəziləri düzdür, normaldır 1-2 dollar. Amma buna baxın 14 dollar. Sonra bir dənə bunlar məsələn normaldır qiyməti 3-4 dollar. Bu 6 dollar. Amma burada bir dənə su var ki, bunun qiyməti 30 dollardır. Yoxsa bu deyil. Bu deyil. 23 dollar imiş. 23 dollara su. Məsələn bu 2 litrlik su 26 dollar. Yəni siz alarsınız 26 dollara belə. Dəmirdir özdə. Dəmir deyəndə şüşə. Bunlar da belə 5-6 dollar, 4-5 dollar. Bu məsələn 6 dollar, bu 7 dollar. Maraqlı görünür. Burada belə mayonez qabının içində elə bir su var. Bu həqiqətən maraqlı gəldi, amma yəni bu nədir ya? Belə su olar. 4 dollar, 3.50 daha doğrusu. Burada çəkiliş eləyirlər. Biz də buranı çəkirik. Baxın burada məsələn belə alüminium folyo 8 dollar, beləsi var 10 dollar. Məsələn belə plastik qablar var. Nəsiyə 3.69. Yəni bahadır. Məsələn 3-4 dollara bunun 100-lüsü, 200-lüsünü almaq olur normal marketlərdə. Amma belə bir şey var ki, məsələn qəşəy düzülüb hər şey. Qəşəydən əlavə belə paketləmələr hamısı qəşəkdir. Mağazanın vibe-ı verdiyi belə hissiyat qəşəkdir. Mən bir mağazada alış-veriş eləyən bir şəxs olaraq deyim ki, məncə qiymətlər baha deyil. Məsələn, yox, bir dəqiqə, həqiqətən. Məsələn, baha yalnızdansa o dəfəki şey videosunda gedəndə qayıtdıq dala. Yox, gözlə o mənə demə. Məsələn, burada mən həqiqətən araşdırmışam və həqiqətən həqiqətən çox orqanik, təbii şəkildə yetişdirilmiş, böyüdülmüş tərəvəzlər, meyvələrdən istifadə olunur. Siz həqiqətən qulaq as düzgün. ona görə yəni məsələn suplarının ya da smoothie-lərinin o qiymət olması normaldır. Yəni 15 dollara da hara getsən az da o qiymət olacaq. Haqsız mıyım? Normal supdur da 15 dollara. Yəni restoranda sup neçə olur? Vallahi 7 dollar. Restoranda sup şeydir. Amma qalan şeylər boş şey, boş temalar, yalandır. Məsələn, bu çay. Bu çay, yəni bu olmaqda getirir, 2 dollar. Axıra qədər tərəf tutdu ki, belə yaxşıdır, qiymət elədi belədir. Axırda da nə elə belədir ki, xeyr, meyvə nə tərəvəz olan hissəsindir. Valla, sırf meyvə tərəvəz üçün o dəfə getdik ki, orqanik yerə. Dünün əşi bunu oradan alaq. Köhnə idi çünki. Mən hal-hazırda qədər pulum yoxdur, olsa alaram. Yaxşı. Nəysə, davam eləyək. Burada məsələn, səhər yeməkləri var. Belə, Amerikalıların yediyi cereallar. Bunlar sırf bu marka yoxdur, amma belə normalda cereallar. 3 dollar filandı, mən təzəyə çalmışdım. Burada 8 dollardır və yəni daha təbiidir. Məsələn, daha az şəkər, gluten free, daha çox protein var. Belə granola barlar var. Belə yeyirsiz elə birbaşa. Bunlar da səhər yeməklərdə cereallar. 12 dollar. Məsələn, burada bal var. Qiyməti 27 dollardır. Bu məsələn 20 dollar. Ağ bal.
Bunu Bakıdan gətirmişdim təbii. 10 manatdadır. Pasta sosları var məsələn, $21. Pesto sosu, sonra belə 25.50. Takşuka, 16.50. Bu da belə bir hissət. Pasta bu arada makaronda. Oha, makaronlar biraz bahadır. Məsələn, mən makarona $1-$2 verirəm. Normal mağazada bu daha keyfiyyətliymiş, yəqin $7. Bu hələ $11. Daha bahası var, daha bahası yox. Burada suşilər var. Qiyməti dəhşət, yəni $3-$4 normal yerdən bahalıdır. Məsələn, $13-dır bu ağ, bu 13. Sadəcə bu biraz bahadır. Bu sendviç $21. Hə, deyilənə görə ən məşhurdur, ona görə bahadır. Bunlar nədir? Salatlar, Sezar salat. Bu neçədir? $6. Bu məsələn belə düyü 4.40. Bahadır da məsələn bu bahadır. Bu məsələn balıqdır da $16. Baxın abartı yəni bu qısa videosunda çəkəcəm. $12. Bu normalda neçədir? $2-dır. Amma yəni kəsmək çətindir deyil. Nəysə bəlkə başa düşərəm. Amma yəni bu özü hə yəni təmizlənməyib. Prosta soyulub qoyublar. 13.67. Məzələnsiz. Bu nədir? Sən başqa meyvələrə bax. Bu məsələn 4 dənəsinin qarışımıdır da. Bu bəlkə normaldır. 13.24. Bu nəsə demirəm. Bu qarışıb fərqli meyvələr qoyublar. 13.74. Amma asan soyulanların baha qiymət olması məni öldürür də. Məsələn bu nədir? Oha 22.69. Bu nədir ki? Yəni gilasdır da. Orqanikdir amma nəysə də yenə də bahadır. Məsələn ananas $2 da burada yarım kilosu. Bu da böyük mal nə qədər olar bilmirəm. 1 kilo olar. 1 kilo olar bu. Nə qədər olar? Ya 1 kilo olmaz əs. Yəni elə yarım kilo olar. Yəni $2 bunun bir dənəsi. Amma belə soyulmuşu $12. Məsələn buranın üzvü də ola bilirsiniz. Bir dənə baxın. Yəni bunlardan istifadə edə bilirsiniz. Hər dəfə puan qazanırsınız. Yəni bir kafe üzvlüyü var, bir də plus üzvlük var. $200. Yəni $200 illik üzvlüyə bilmirəm, pul verərsiniz. Məsələn, burada səhər yeməkləri var, belə sağlıqlı. Qiyməti $9. Bunun qiyməti məsələn $14.50. Əslində bu çox bahadır. Bu neçədir? Bu da $9. Amma balacadır, yəni mən bununla doymaram şəxsən. Məsələn, qiymətləri göstərim sumuzilərin. Burada görürsünüz $18. İndi bundan alacaq görək həqiqətən yəni dəyərmi $18-a. Belə orqanik, daha doğrusu sağlamlığa zərərli şeylərin belə zərərsiz formada olan növləri var. İçəridən çıxdıq. İçəri yəni qəşəng idi, amma yəni normal Whole Foods və ya daha belə orqanik yerlər kimi idi. Yəni vibe-ı elə ay bura dəhşət bahalı şey vermədi. Bir də bura gələn, yəni mən məsələn Amerikanın saatlıq işləyən biri minimum illiklə 30-30 min dollar qazanır. Amma məsələn IT-də işləyən biri illik 100 min üzəri qazanır. Mən məsələn 30 min qazanıb bura gəlmərəm. Ki məsələn 30 min qazanıb da Los Angeles-də yaşamarsan, amma 100 min üzəri qazansam mən gəlib burdan alış-veriş eləyərəm. Yəni məsələn hər alış-verişimi də burdan eləməsəm bəzən gələrəm və ya yaxın olsam da gələrəm uzağa getməkdənsə. Nəysə amma bu $18 olan kimin idi? Justin'in ərinin Hailey. Adını demirəm də deməsinə. Hailey Bieber'ın istiyidir. Yəni istiyindən əlavə yəni, istiyi ola bilərdi. Məsələn reseptini götürüb özümüz də hazırlaya bilərik amma nə qədər bahalı ola bilər və ya niyə belə bahalı ola bilər? Normalda və bura verib ki, mən bunları içəm, siz də bunu satın, elə deyirlər yəni. Hə, deyirlər ki, öz içdiyi içkidir, amma reseptini verib ki, siz də satın, elə bir şey. Neyse, danına baxaq. Bir şey deyim, dadı çox qəşəkdir. Həqiqətən, ilk dəfə. Yox, hayır. Nədir? Şeylə, kimar orjinalinin bir an gəldi, sonra gəldi. Hə, bir an gəldi, içən kimi mənə o gəldi, dedin nə qəşəkdir. Hə, sonra getdi. Yəni, 30 qəşəkdir. Qırk əb. Aba, bir qurtum içdim, burada belə görəsən videoda şey var idi. Onu hamısını içdim. Elə mənə o da gəldi. Görək təzən ola. Yəni, illik nə qədər qazansan burada alış-veriş eləyərsən? 100+. Yəni, minimum 120-130 min qazansan ki, buradan. Amma biz sən necə alış-veriş eləyəm burada? Yəni, normalda məsələn, Whole Foods-dan məncə eynidir şeylər, markaları. Şey üçün, məsələn, bunun üçün. Hə, burada məsələn, özəl şeylər alasan da, yoxsa... Hə, özlərinin, məsələn... Meyvə olsun, olsun, bu olsun. Özlərinin serumları falan var, ya da smoothie üçün özlərinin şeyləri var, onun üçün gələrəm. Amma məsələn, hansı bir fərqli bir marka orqanikdirsə, o məhsulu hər yerdə tapa bilərsiniz. Yəni, sadəcə buradan da cavab ala bilərsiniz, başqa yerdən də. Nəysə, belə bir yerə gəldik. Hal-hazırda 3-4 şöbəsi var və biz Santa Monica'da yerləşən şöbəsinə gəldik. Birazdan gəlib gəzəcəyik.
Bu arada buraya gelmeden adayı altını gördü. Gördük yerinde şeydi, kapılar naz kalacakmıştı. Adayı altınla tanış oldu. Çok maraqlıydı. Şəklimizi də bura qoyaram. Heçsən, videoyu bəyəndinizsə like atın. Videoların davamı üçün də abunə olun. Özünüzə yaxşı baxın. Sağ olun. Ha, bu arada hara sağ olun? Şeydi, 13 dollarlıqda şey almışıq. Gözlüyün. İçkizmiyor, ola mənimdir. Açılmayacaq bu videoda. Siz Allahına baxın. Su. Deyir ki, qutulanmış su daha yaxşıdır. Belə. Bir dənə artistik olsun deyə 5 dollara bunu alıb. Bir də belə bir şey aldıq. O birisi California videonda. Orada neçə almışdıq? 200 dollar olardı. İndi neçə aldıq? Neyse, bu qədər şeyə, bu üçünə 13 dollar, buna isə 18 dollar, bir 30 dollara yaxın pulumuz. Ona görə də bu videoya like atın. Neyse, gedim mən. Hələ ki buralardayım, videolar çəksəm. Özünüzə yaxşı baxın. Sağ olun.